Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Siz Samirəm kanalımıza hoş gelmişsiniz. Məhəmmədin girişində 1.8-də 3 otaqlı həyət evi satışa çıxıb. Kupçalıdır. Qiyməti 65 min manatdır. Sənəti kupçada. 8 daş kürsüdə tikilmişdir. Yolu asfaltdır. Yaxınlığında 217 nömrəli marşrut keçir. Həyəti bu cürdür. Keçir evin içərisinə. Koridor. Sağda böyük bir zal yerləşir. Ev təmiz 100 kvadrat metrdən ibarətdir. Solda bir mətbəx yerləşir. Evin mətbəxidir. Santar qovşağı evin içərisində yerləşir. Sağda bir yataq otağı yerləşir. Və ikinci yataq otağı yerləşir. Üç otaqdan ibarətdir. İki otaq, bir zal, mətbəx, hamam, tualet. Super təmirlidir. Dairəvi şəkildə qoşadaşına tikilmişdir. İstilik sistemi kombidir. Keyfiyyətli evdir, həm də çox genişdir. Təmiz 100 kvadratdır bura. Çox təcili satılır. Real alıcıma indirim olunacaqdır. Hər bir şəraiti var. Gördüyünüz kimi qapılar Avropa qapılarıdır. Almağa dəyər. Biz izləmədə qalın. Bir maşınlıq dəyəti var. Yol kənarında yerləşir. Yola çox yaxındır. Təcili satılır.